Hər vaxtınız xeyir, problem efirdədir. Yenə də bir neçə problemi işıqlandırıb həllinə nail olmuşuq. İşıqlandırdığımız problemləri isə siz, yəni tamaşaçılarımız təyin edirsiniz. Bunun üçün bizə müraciət etməyiniz yetər. Müraciət yolu isə dəyişilməzdir. Bakı şəhəri, Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 2-21 ünvanına işıqlandırılmasını istədiyiniz problemləri məktub formasında yollamağınız yetər. Əsas odur ki, məktubda şikayətinizi ətraflı şəkildə izah edib şəxsi məlumatlarınızı göstərəsiniz. Yəni, ad, soyadınız, əlaqə nömrəniz mütləq göstərilməlidir. Bundan başqa qaynar xəttimiz də xidmət göstərir. 055-510-0202 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri səs, mətin və ya video formatında göndərə bilərsiniz. İndi isə bugün hazırladığımız süjetlərlə qısaca tanış olaq. Quba sakininin pensiya problemi. Bir məhəllədə səs küyə səbəb olan şikayətlər. Saatlı rayonunun suvarma problemli kəndi. Qubanın Alekseyevka kənd sakini Müqəddəs Salamov pensiyasının kəsilməsindən şikayətçidir. Bölgə müxbirimiz Rauf Əhmədov epilepsiya xəstəsi olan şikayətçinin evində olub, probleminə işıq salıb. Süjeti izləyək. Uzun illərdir epilepsiya xəstəliyindən əziyyət çəkən Qubanın Alekseyevka kənd sakini Müqəddəs Salamov pensiyasının kəsilməsindən şikayətçidir. Onun sözlərinə görə, bu ilin fevral ayında növbəti dəfə müayinədən keçib, lakin bir müddət sonra imtina cavabı gəldiyi üçün pensiyası kəsilib. Fevraldan bu yenə pensiya almıram mən, pensiyamı kəsdilər. Axırda aprel mən götürüb bunları zəng elədim. Sosial müdafiə nazirliyinin qaynar xəttini tapıb zəng elədim. Oradan da mənə cavab verdilər, gitsən məşğulluğa. Qusarda məşğulluq açılıb, git orada məşğulluğa müraciətlə. Dedim, mən xəstə adamım, mən nə müraciətləyim? Mən 5 məsul gedə bilmirəm. Gəlin yerində yoxlayın mən də. Nəyəsə, bunlardan bu cavab gəlmir. Bir də 2 saat keçmədi, bir də gördüm, bu məktubu göndərdilər mənə. Ki, yalınış və natamam doldurulmuşdur. Dövlət səhiyyə müəssisəsi tərəfindən rəsmiləşdirilmişdir. Göndəriş natamam doldurulub. Həkimin rəyi əsas diaqnozunda ağırlaşmaları və ağırlıq dərəcəsi dəqiqləşdirilsin və ətraflı qeyd edilsin. Bu cavabı aldım mən. Müqəddəs Salamov səhhətində heç bir irəliləyiş olmadığı halda pensiyasının kəsilməsini düzgün hesab etmir. Göndərirlər, bunlar yazır, natamam doldurulub, qaytərlə abratını dala. Bu xəstəsi də belə, xəstə olmayan da belə, bu cəmat dolanmalıdır, yox. Qəstən kəsirlər bu, cəmatın gitməkdir bu. Biz neyin eməli yox, haraya müraciət eləməli yox, atam. Xayişlə, bu dövlətimizdən, mən dövlətimizə razıyam. Mən dövlətimiz üçün işləmişəm, dövlətimiz üçün əziyyət çəkmişəm, dövlətimiz indi xəstələnmişəm. Mən istərdim bu yaşımda xəstələnim, mən dövlətin 233 manat pensiyasına qalım. İndi çarəm yoxdur mənim. Məsələ ilə bağlı 11 nömrəli Tibbi Sosial Ekspert Komissiyasından bildirildi ki, Müqəddəs Salamovun pensiyasının dayandırılmasına səbəb xəstəliyi ilə bağlı məlumatların sistemə dolğun şəkildə daxil edilməməsidir. Buna görə də o növbəti dəfə müayinədən keçməli və lazımi məlumatlar sistemə tam şəkildə daxil edilməlidir. Epilepsiya xəstəliyi, ağciyərlərin xroniki obstruktiv xəstəliyi şəkərli diabetdən əziyyət çəkir Salamov Müqəddəs. Ancaq forma 88-də göstərilən xəstəliklərin ətraflı ağırlaşmaları, müayinələri düzgün qeyd edilməmişdir. Belə ki, epilepsiyaya aid olan hissədə epilepsiyanın aylıq gündəlik tutma sayları dəqiq göstərilməmişdir. Tənəffüs xəstəliklərinin müayinələrində spirografiya müayinəsi qeyd edilməmişdir. Şəkərli diabetin və ürək damar xəstəliklərinin həm müayinələri, həm də ağırlaşmaları ətraflı qeyd edilməmişdir. Salamov Müqəddəsin özünə göstərilən nöqsanların aradan qaldırılıb təzədən Form 88-in sistemə daxil olunması barədə təlimat tərəfimizdən verildi və ona başa salındı ki, əgər Form 88-də göstərilən xəstəliklər ətraflı qeyd olunsa, onun əlillik təyinatı həyata keçirilə bilər. Ümid edək ki, növbəti müayinə zamanı şikayətçi sakinin xəstəliyi ilə bağlı məlumatlar tələb olunan qaydada sistemə daxil ediləcək və o haqqı çatan pensiyasını təkrarən ala biləcək. Pensiya ilə bağlı daha bir şikayətimiz var. Axsu rayon sakini Aynur Əhmədova şikayətini 055-510-0202 nömrəsinə WhatsApp vasitəsilə video formatında göndərib. Qeyd edək ki, siz də operativlik naminə Aynur xanım kimi öz sujetinizin operatoru ola bilərsiniz. Bunun üçün telefonu üfüqi vəziyyətdə tutub, şikayətinizi videoya çəkib bizə yollamağınız yetər.
Gəlin Aynur xanımın şikayətini izləyək, daha sonra studiyadan onun nəticəsini elan edərik. Ağsu rayon sakini Əhmədova Aynur baba kişi qızı əlillik pensiyası ilə bağlı yaşadığı problemi bölüşür. Mən ürək əməliyyatı keçirmişəm, ağır ürək əməliyyatı keçirmişəm. Ürəyimdə parok var, qapaq qoyulub ürəyimə. 4 aydı bala pensiyam kəsilib, yine dərmanım qalıb, nəfəs ala bilmirəm. 2 dəfə komissiyadan keçmişəm, hələ bir xəbər mənə deyilmir. Vətəndaşın problemi ilə bağlı ünvanladığımız sorğuya müsbət cavab gəlib. Beləliklə, Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyindən bildirilib ki, Əhmədova Aynur babakişi qızına 26 aprel 2021-ci il tarixindən 23 aprel 2026-cı il tarixinə qədər 5 il müddətinə 2-ci dərəcə əlillik təyin edilib və onun bu baxımından heç bir problemi yoxdur. Agentlik həmçinin bildirir ki, vətəndaşlar əlilliyin qiymətləndirilməsi ilə bağlı qərarı qeydiyyatda olduqları xəstəxanadan öyrənə bilərlər. Həmçinin xəstəxana tərəfindən tərtib olunan forma 88-də vətəndaşın mobil nömrəsi qeyd edildiyi halda şəxsə qərar barədə SMS mesaj göndərilir. Eyni zamanda vətəndaşlar əlilli ilə bağlı qərarı E-Sosial AS saytının E-Xidmətlər bölməsində Tibbi Sosial Ekspert Komissiyasında sonuncu müayinəyə dair məlumatların verilməsi bölməsinə daxil olaraq öyrənə bilərlər. Yəni, problem verilişi düşdüyünüz vəziyyətdə müraciət etməli olduğunuz ilk ünvan deyil. Daha bir WhatsApp vasitəsilə göndərilmiş şikayətimiz var. Saatlı rayon Mircəlal kəndinin sakinləri suvarma ilə bağlı çətinlik yaşayırlar. Onların problemini və həlli ilə bağlı cavabı təqdim edirik. Saatlı rayonu Mircəlal kəndinin sakini Namiq İmanovun şikayətini təqdim edirik. Su qıtlığıdır, əsas da Muğan zonasında. Hal-hazırda bu suyu kollektor axıdırlar, biz arxada su üzünə həsrət. 3 aydır su gəlmir, 10 günlük bizə su veriblər, 10 da kollektor axıdırlar. Belə şey olmaz axı. Bu suyu kollektor axıdırlar, bizim pambığımız, taxılımız sundan yanır arxada, bostanımız yanır sundan. Bunun haqqında bir tədbir görülməyə vacib deyilə bilirəm. Saatlı rayonu Suvarma Sistemləri İdarəsinin rəisi Tahir Rızayevin problemlə bağlı mövqeyini diqqətinizə çatdırırıq. Suvarma kanalının uzunluğu həmin Namiq İmanovun suvardığı sahilə arasındakı məsafə 44 km məsafədə yerləşir. Kanalın başlanacağı 44 km məsafədə Namiq İmanovun sahəsi yerləşir. Müəyyən çətinliklər var. Həmin ona görə çətinliklər mövcuddur ki, həm kanal cəmaatın içmək suyu, məişət suyu, həm də əkin suyunu təmin edir. Ona görə mövcud problemlər var. Problemlərdən qaldırmaq üçün müəyyən tədbirlər edirik ki, növbə əsasında bəzən suları sahəyə çıxmadığına görə, kanalda suyun səviyyəsi az olduğuna görə müəyyən drenlərə buraxıb, oradan da nasoslar vasitəsilə əhalinin əkin sahələrinə su veririk. Biz həmin Namiq İmanovun özü ilə, atası ilə mənim icra nümayəndəsi, Mircəlal kənd icra nümayəndəsi, Sudan İstifadə Birliyi, sahə işçiləri görüşüb, ona izahat şaparırlar ki, o da başa düşüb ki, həqiqətən müəyyən çətinlər var. Nasos vasitəsilə onun bostanı var, bostan ərazisi var. O suvarılması kömək olunacaq. Yəni, onun da heç bir şikayəti və narahatçılığı olmadığını bildirmişdir. Yəni, nə imkan var, biz o adama vətəndaşa kömək edəcəyik ki, o suarmanı başa vırsın. Yəni, heç bir narahatçılığı deyilməyəm yoxdur. Problemi də inşallah orada işçilər kömək edəcək ki, o problemi oradan qalmışsın. Paytaxtda həyətində daim qalma-qal, səs-küy yaşanan bir məhəllə var. Söhbət Nizami rayonu Qaraqarayev 58 ünvanından gedir. Həmin ünvanda yaşayan sakinlərin narahatlığı çoxdur. Onlar mikrofonumuza küçənin işıqlandırılmamasından tutmuş, binaya aidiyyatı olmayan sakinlərin avtomobillərini pəncərələri önündə saxlamaqlarına qədər bir neçə problemdən danışıblar. İlkin Abbasın sujetini izləyək. Paytaxtın Nizami rayonu Qaraqarayev 58 ünvanında yaşayan sakinlər binalarının həyətini bir növ avtomobil cəngəlliyinə bənzədirlər. Səbəbi isə qonşu bina sakinlərinin bu binanın həyətinə icazəsiz olaraq avtomobillərini park etməsidir. Qarşılaşdıqları problemin həlli yolunu tapmaqda çətinlik çəkən sakinlər çarəni problem verilişinə müraciət etməkdə görüblər. Bizim uşaqlarımızı həyətə rahat, sərbəst şəkildə buraxa bilmirik. Özümüz də düşüb həyətdə otura bilmirik. Ona görə ki, bütün həyətimiz dolur maşınlarla. Qıraq məhəllənin
şoförləri, nə bilim, qırağdan gəlirlər, başqa-başqa yerlərdən gəlib maşını həyətimizdə saxlayırlar. Rahatçılıqla hamısı da körpə, bax özünüzün də gördüyünüz kimi körpə-körpə uşaqlardılar. Uşaqların uşaqlıq hüququnu əllərindən alırlar. Uşaqlar oynaya bilmirlər. Özünüzün də gördüyünüz kimi burada 2 dənə yəni futbol meydançasıdır. Burada darvazalar var. Uşaqlar oynayır rahat. Uşaq oynadığı yerdə topuna top gedir, maşının altına girir. Elə olur, dəfələrlə xanımın uşağı, bax bu xanımın uşağı maşının altından gücdən çıxardıblar qışqırtı ilə. Hətta ona qədər uşaqlarımızı ölüm gözləyir. Şikayətçilərin sözlərinə görə avtomobillərin sıxlığı ucbatından binanın həyətində hərəkət mümkünsüz olub. Axşam saatlarında sakinlərin dincəlmək üçün öz həyətlərində istirahəti isə müşkül məsələyə çevrilib. Bu problemlə bağlı qonşu bina sakinləri arasında bir neçə dəfə mübahisə halları da yaşanıb. Uşaqlar oynaya bilmir maşınların əlindən. Gündüz, məsəl üçün, yad-yad insanların maşınları girir həyətə, başa düşürəm. Yəni, klinikaya xəstə gətirir. Neçə dəfə demişəm ki, ay evlad, ay oğlum, bu maşınla, bu ağır xəstə deyil axı, düşüb özü gedə bilər ora. Görmüşəm ki, mənə təzik olacaq. Əlbə yaxın daviyə az qalıblar qalsın, biz axsaqqallar qoymamışıq. Demiş ki, ayıbdır, bunu yoluna qoyarıq. Uşaq həyətdə oynayırdı, maşını verdi arxıya, baxmayadı, az qaldı uşağı maşın vursun. Yenə arvatlar, gəlinlər qışqırışdı, qadınların qışqırığı ilə o uşağı maşının vurmağından xilas olundu. Yəni ki, belə heç cürdə, heç cür mümkün deyil də bu həyətdə oturub, rahat olmaq, dincəlmək mümkün deyil. Qara Qarayev 58 ünvanında yaşayan sakinlərin problemi təkcə bununla bitmir. Onlar həmçinin yaşadıqları ərazidə işıq dirəklərinin olmamasından giləylənirlər. Elə bu səbəbdən də bir neçə dəfə uğurluq hadisələri ilə də qarşılaşıblar. Sakinlər gecə saatlarında binanın həyətinə düşməyə qorxduqlarını və məhəlləyə düşərkən çağırılmamış qonaqlar ilə üzləşdiklərini deyirlər. Oğlum, burada işıqlandırma demək olar ki, neçə illərdir? Neçə illər yox, valla mən bura gələndən heç burada işıqlandırma görməmişəm ki, bu həyətdə hansısa bir işıqlandırma olsun. Özümüz blokun ağzına məsəl üçün lampa taxırıq, nəsə eləyirik, o da bugün yanır, sabahsı gün yoxdur. Mən birinci mərtəbədə oluram. Birinci mərtəbədə təsəvvür edin ki, mən ora lampıçıqı deyirik. O lampanı alıb taxmaqdan demək olar ki, yorulmuşam. Artıq almıram. Neçə aydır ki, mən ora dəymirəm. Haradansa kənardan gəlirlər, bir sitkaların altı dolur. Girirlər bloka. Bax, o lampıçıqanı hər dəfə, axşam taxıram, səhər dururam, görürəm, ya lampa partlayıb, ya onu çıxardıblar, atıblar, nə eləyiblər, nə işlərinə məşğuldular, bloka girmək mümkün deyil. Mən axşamlar gec gəlirəm işdən. İşdən gəlirəm, bloka girməyə qorxuram. Çünki qaranlıqdır. Təsəvvür eləyin ki, telefonun lampasını yandıram və yaxud da ki, pəncərədən döyürəm pəncərəni, kimsə evdə varsa, o qapını açır, mən içəri girirəm. Elə ərazidə çəkiliş apardığımız zaman sakinlərin tanımadığı bir sürücü maşınını həyətdə park etmək istəyirdi ki, bu hal əməli başlı etiraza səbəb oldu. Qızlar yaşayan deyirəm, qardaşlar, gəlmişim, 5 dəqiqə mən çıxıram. Mən gəlmişim, 5 dəqiqə çıxıram. Burada yaşayan deyilsiniz, biz də bilirik burada. Söhbət odur ki, burada yaşamayanlar gəlib saxlayır. Burada yaşayan maşınlar hamısı qıraqda saxlayır. Mən düşməmişəm, şimdi çıxıram. Yəni deyirlər, burada uşaqlar oynayır. Başa düşdüm, saxlamışıq, yəni səhv, indi çıxırıq da qardaşım, nə var? Məhəllədə avtomobillərin park edilməsi problemi ilə bağlı Bakı Nəqliyyat Agentliyindən münasibət öyrənməyə çalışdıq. Agentliyin mətbuat katibi Mayıs Ağayev bildirdi ki, məhəllə arası yollar agentliyin tabeliyində deyil. Nizami rayon icra hakimiyyətindən də mövqe öyrənməyə çalışdıq. İcra hakimiyyətinin rayon təsərrüfatı şöbəsinin baş məsləhətçisi Eldar Məmmədov ərazidə olan işıq dirəkləri probleminə aydınlıq gətirdi. O, sözü gedən ünvana dərhal icra hakimiyyəti əməkdaşlarının cəlb edildiyini, əraziyə baxış keçirildiyini və mövcud problemin artıq aradan qaldırıldığını bildirdi. Sakinlərin yaşadıqları küçədə işıqlandırma ilə bağlı problemləri artıq keçmiş zamanda qaldı. İndi isə qalır sakinlərin yaşadıqları binanın həyətində avtomobil problemlərinin öz həllini tapması. Bu isə daha çox hansısa qurumdan yox, insan amilindən, qonşuluq münasibətlərindən asılıdır. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Görüşmək ümidi ilə, hələlik.